Hər vaxtınız xeyirli olsun. Heydər Əliyev parkının aşağısında, aşağı tərəfindən sizə mənzil çəkib təqdim edirəm. Kupçalı əla bir qiymətə. Heydər Əliyev parkından elə bil ki, bura hardasa olar 200-300 metr məsafəsi olar. Kupçalı mənzil çəkib təqdim edirəm. Videonun sona kimi izləyin. Daxil olduq mənzilimizin içərisinə. Mənzil Xruşovka layihəli. Qanuni bir otaqdan ibarətdir, amma bu mənzili çox insanlar iki otağa düzəldirlər. Burada yerləşir böyük bir qonaq otağı. Mən sizə izah eləyim bunu nətər iki otağa düzəldilər. Plus da qiymətini deyim 67.500 manat. Bazarda bu qiymətə mənzil yoxdur. Kupçalıdır. Çox adam buranı xuna eləyir, xuna buranı eləyir və qanuni mətbəxini eləyir yataq otağı. Siz bu formada da saxlaya bilərsiniz, plus belə də bilərsiniz. Buradan çox gözəl bir mətbəx əmələ gəlir və qonaq otağı da böyükdür. Həmçinin onda deyim ki, bu mənzil birinci mərtəbədir. Qarşısında həyət kimi yeri də var. Yəni oranı da həyət kimi istifadə eləyə bilərsiniz. Bu hissədə sanuzeli təmirlidir. Əlaqə nömrələrimiz səhifəmizdə qeyd olunub, çünki videonun üzərində qiymət yaza bilmirik. Burada yerləşir mənzilin mətbəxi. Mən sizə buranı deyirdim, çox adam buranı yataq otağı eləyir, mətbəxi ora keçirdir. Əlaqə saxlayın, gəlin baxın, diqqətiniz üçün sağ olun.